Sizə yeni gələn yorğan, döşək və balış dəstimizi təqdim edirəm. Məhsulumuz hər biri öz xüsusi qablaşdırmasında sizlərə təklif olunur. Döşəyinin qalınlığı sayəsində digər dəstlərdən tamamilə fərqlənən bu modelimiz döşəyi sıx sırıqlı, üst parçası təmiz satin, antibakterial antiallerjik, hər küncündə matrası sabit saxlamaq üçün keçirilən rezinlər və havalandırma setkasından ibarətdir. Gördüyünüz kimi hər bir predmetimiz öz xüsusi qablaşdırmasında gəlir. Məhsulumuz ümumilikdə döşək, 2 yastıq və 1 ədəd 2 nəfərlik yorğandan ibarətdir. Gördüyünüz bütövlükdə dəstimiz 1.60-ın 2-yə döşəklə dəst şəkildə 148 manat, 1.82-yə döşəklə dəst şəkildə isə 155 manat qiymətlə sizlərə təklif olunur. Həm keyfiyyətli, həm münasib modellərimizdən biridir. Tərkib olaraq dəvə əlyaf tərkibli olan dəstimiz üst parçası təmiz sətindəndir. Antibakterial və antiallerjik olması sayəsində allergiyası olan insanlar tərəfindən də rahatlıqla istifadə oluna bilər. Bu məhsulun Azərbaycan daxili bütün bölgələrimizə və Bakı şəhəri daxili çatdırılma xidmətimiz də mövcuddur.